kəndlərin evlərinə qənim kəsilən 19 yaşlı oğru tutuldu. Bərdə polisi uzun müddətdir ki, oğurluqla məşğul olan şəxsi tutub. Rayon polis şöbəsinə daxil olan bir neçə şikayət ərizələri polisləri hərəkətə gətirib. Polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini 19 yaşlı Samir Nağıyev şübhəli şəxs qismində saxlanılıb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilmişdir ki, Güloğullar kənd sakini Nağıyev Samir Müdahət oğlu öz həmkəndlisi Seyidov Ramil Qafar oğlunun yaşadığı evə daxil olmaqla oradan bir ədəd planşet, 50 manat pul və Avon firmasına məxsus bir ədəd ətir oğurlamışdır. Əlavə olaraq 2013-cü ilin oktyabr ayında öz həmkəndlisi Həsənov Mahmud Sarıoğlunun yaşadığı evə daxil olmaqla oradan 1380 manat pulu oğurlamışdır. Bundan başqa Samir Nağıyev müxtəlif vaxtlarda öz həmkəndliləri Məmmədova Səadət Eldar qızının yaşadığı evinə daxil olmaqla oradan bir ədəd qol bağı, bir ədəd boyun bağı, bir ədəd telefon mikrokartı oğurlamışdır. Həmçinin Samir Nağıyev Əliyev Aqil Çingiz oğlunun yaşadığı evə qanunsuzca daxil olmaqla oradan 1000 manat pulu oğurlamışdır. Hazırda istintaq davam etdirilir. İlkin dindirilmə zamanı məlum olub ki, Samir Nağıyev yaşadığı Güloğlular kəndində müxtəlif vaxtlarda evlərdə qanunsuz daxil olaraq pul, qızıl, zinət əşyaları və kompüter oğurlayıb. Hələ ki, bu işi üzrə 4 fakt aşkarlanıb. Oğurluq dəyişmişəm, peşmanım elədiyim hərəkətdə. Qeyd edək ki, saxlanılan şəxs əvvəllər də eyni cinayət əməlləri törədib. Faktla bağlı istintaq bölməsində cinayət işi açılıb və vətəndaşlara dəymiş ziyan hesablanılır. Xədicə Səxavət qızı Şamxal Cəlloğlu, Dünya TV.